Bəli, 15 iyun xalqımızın və ölkəmizin taleyinin dəyişdiyi gündür. Azərbaycanın xaos, anarxiya, parçalama təhlükəsindən qurtularaq sabitlik, əminamanlıq və inkişafa qovuşmasının əsasının qoyulduğu gündür. 15 iyun milli qurtuluşdan böyük zəfərə gedən yolun başlanğıcıdır. Milli qurtuluşdan zəfərə, işğaldan azad olunan və yenidən qurulan Füzuli şəhərində Qurmanqazı adına Uşaq Yaradıcılıq Mərkəzində bu mövzuda yaradıcılıq festivalı keçirilib. İncəsənət yönümlü təhsil müəssisələrinin şagirdlərinin ifasında musiqi, rəqs və bədii qiraət nömrələri təqdim edilib. Tamaşaçılar arasında şəhid ailələrinin üzvləri və qazilər, eləcə də tanınmış mədəniyyət və incəsənət xadimləri də olub. Bu festival Azərbaycan xalqının milli qurtuluş gününə həsr olunmuşdur. Bu tədbir Uşaq Yaradıcılıq Mərkəzində keçirilir. Bu mərkəzdə bugün birinci festival keçirilir və bu festivalda ölkəmizin gəncləri, uşaqları həm incəsənət sahəsində, həm mədəniyyət sahəsində öz yaradıcılığını nümayiş etdirdilər.